İşte beş tahıl diyemiyor. Ruhumu şadlığımı salgası. Allah'ın akşede la. 1980. Bismillahirrahmanirrahim. Hərbiçilərimizdən biri işğaldan azad edilən Zəngilan rayonunda atasının məzarını ziyaret edib. 89'da yok. Yok. Sələsəyə getən səhv edib. 79'dur. 31 təvəllidir. Zaman rəhmət edib. Mən hiç de demiyorum ne kadar. Bu günün yaşadana. Yani bu gözəl, həm kədərlidir, həm de gözəl gündür ki. Ya Rabbim, 27 ildən sonra ben getirdim atamın qəbrini ziyaretini, mənə nəsib elədi. Allah rəhmət eləsin. Böyle nəzər yazdık kardeş. Allah bütün cəmirənlər rəhmətsin. Allah cənab prezidentin canını sağ eləsin. Bu günü bizə yaşatdı kardeş. Bu günü bizə yaşatdı kardeş. İşte de hiç söz tapıb deyəmiyor. Ruhumu şadlığı salgası. Allah'ın əsrəbə la. 1980. Bismillahirrahmanirrahim. Bir dəqiqə. Bir dəqiqə.